Galip geldi. İldi ise 110 kilogram çeki derecesinde final görüşünün iştirakçıları sahneye çıkıyorlar. Иван Матющенко, Русия, ВФ, Сергей Токарев, Украина. Bundan sonra ise Avrupa Чемпионатının sonuncu final görüşü olacak. Türkiye'li Ferit Osmanlı ve Словакиялы Журай Михаличка сәхнеге дәвәт алачаклар. Бунунла да ярышлар башка чатачак ва мукафатландырма мәрәсиме башланачак. Перечләр Иван Матющенко ва Сергей Токарев. Rusya idmançısı bir müddət gözləyir, sanki bu yolla öz gücünü, qüvvəsini toplayır. Ukrayna atleti İvan Sergey Tokarev. Sergey Tokarev isə rəqibinin qolunu masaya sıxmağa çalışır. Belə bir təsəvvür yaranır ki, hər iki idmançı sadəcə olaraq məqam gözləyir. Və Ukrayna idmançısı qalib gələrək öz komandasına kızıl medal kazandırır. İvan Matyushenko ve Sergey Tokarev galip gelir. Matyushenko ise yarışı ikinci yerde başa vurdu. Böylelikle Ukrayna komandasının sahibi dördüncü kızıl medal yazılır. Rus idmançıları ise altıncı gümüş mükafatlarını